yerlerde məhz bizim Nəsimimiz, Füzulimiz və Dədə Qorqudumuza qayıdış önəmli olur və bizim hətta Azərbaycan kinematografiyasında bu önəmli təbliğat maşını olur. Və bilirsiniz ki, Cənab Prezident İlham Əliyev də Milli Olimpiya Komitəsinin prezidenti Cənab İlham Əliyev ilk dəfə olaraq Avropa qitəsində ilk Avropa oyunlarının açılış mərasimində Olimpiya məşəlinin məhz qədim bizim məbədimiz olan Atəşkəh məbədində dalğalandırması, yəni onu alovlandırması məhz bizim kökümüzü, bizim ürəyimizi, nüvəmizi təşkil edir. Və bilirsiniz ki, Cənab Prezident bu yaxınlarda işğaldan azad olunan, dəmir yumruq əməliyyatından azad olunan Şuşa ərazisində məhz tonqalı yandıraraq bütün dünyaya bizim qədim kökümüzü, milli dəyərlərimizin özəyində olan bir od işıq ideyasını bütün dünyaya elan etmiş oldu. Və bu baxımdan bilirsiniz ki, işğaldan azad edilən torpaqlarda, xüsusilə Kəlbəcərdə bizim qədim saz sənətimiz və hal-hazırda da bilirsiniz ki, tarixi Azərbaycan torpaq olan İrəvan mahalında və Göyçə mahalında və Şirvan bölgəsində və Güney Azərbaycanın bəzi yerlərində saz sənəti böyük bir eposdan doğan bir şifahi xalq ədəbiyyatı bu mənəvi təkamülü, mənəvi kamilliyi özündə ehtiva edir. Muğam isə təbii ki, bilirsiniz ki, Azərbaycanın birinci xanımı, Mehriban xanım Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun maliyyə dəstəyi ilə və bilirsiniz ki, SSR dövründə də muğamımıza, çar dövründə də, çarizm dövründə də Azərbaycan musiqisinin, klassik musiqisinin banisi Üzeyir Hacıbəyovun Azərbaycanın müasir caz musiqisinin yaradıcılardan olan Vaqif Mustafazadə və Rafiq Babayevin yaradıcılığında məhz muğama çox böyük bir muğam sənəti əsasında müasir qərb musiqisinin, qərb mədəniyyətinin yaradılmasında çox önəmli rol oynayıb. Və bu baxımdan muğam həm saz bizim milli dəyərlərimizin özəyini, şifahi xalq ədəbiyyatından doğan folklorumuzu özəyini təşkil edir. Bu baxımdan digər bizim milli qəhrəmanlığımız və milli azadlıq hərəkatımızda önəmli rol oynayan Babək Xürrəmidinin bilirsiniz ki, onu bir çox dünya tarixçiləri Spartak üsyanı ilə, Robin Hood ilə müqayisə edirlər. Amma bu fəlsəfi olaraq, ideoloji olaraq düzgün təsnifatlanma deyil. Məhz mən bunu təbii ki, Avropanın inkişaf etmiş, xüsusilə protestant hərəkatından sonra doğan və dünyada ümumiyyətlə bilirsiniz ki, John Locke-un və Thomas Hobbes'un nəzəriyyəsində özəyini təşkil edən liberalizm. Liberalizm özü də bilirsiniz ki, əslində materializm fəlsəfəsindən, dünya baxışından doğan bir azadlıq fəlsəfəsidir, azadlıq ideologiyasıdır. Və liberalizm əslində sonrakı dövrdə bilirsiniz ki, bu İkinci Dünya Müharibəsindən sonra qeyri-hökumət təşkilatları səviyyəsində formalaşmış bir ideoloji cərəyandır və o sonradan bilirsiniz ki, müasir respublikaçılığın əsaslarını formalaşdırdı liberalizm və liberalizmlə xürrəmizm ideologiyasının oxşar və fərqli cəhətlərini yaratmış oldu. Əslində, məhz Asif Ata ilk dəfə olaraq bunu fəlsəfi kontekstdə ortaya qoydu. Babək özü də bilirsiniz ki, qədim Şirvin ruhuna, yəni xeyir tanrısı Şirvinə, yəni atəşpərəstlikdə bu Hürmüz tanrısıdır, xeyir tanrısıdır. Yəni bu milli dəyərlərimizi üzərində təşkil edən Babəkin mücadiləsində, yəni Semit dünya görüşünə qarşı, yəni Semit işğalına qarşı, dünya görüşünə qarşı mübarizə var. Yəni burada azadlığa bir fəlsəfi və rasional səviyyədə baxış var və ona görə də John Locke'un ortaya qoyduğu liberalizm nəzəriyyəsindən demək olar ki, tam köklü şəkildə fərqlənən və ilk də dünya sivilizasiyasında azadlıq fəlsəfəsinin nüvəsində təşkil edən xürrəmizm, bilirsiniz ki, qədim türk mənşəli sözdür və mənası fərəhlənmək mənasını verir. Və əslində Babəkin ortaya qoyduğu ideoloji baxış sistemi sonrakı dövrlərdə yaranmış olan xüsusilə sufilik və rufilik fəlsəfəsində, xüsusilə Nəsiminin və Şah İsmail Xətainin fəlsəfi dünya görüşünü də doğurdu. Çünki Nəsimin özəyində vəhdət vücud fəlsəfəsi var idi. Babək özündə də o azadlığı məhz insanın
Tanrı ilə vəhdətini, yəni azadlıqda vəhdətini yaradırdı. Məsələn, Babək deyirdi ki, azadlıq yanlısı elə bir şeydir ki, o insanı külə üfürüb, külə ötürür. Yəni, burada sanki bir təbiyyətlə təması var. Yəni, Babək özü də bilirsiniz ki, o dövrün Ərəb xilafətində söz sahibi olan Türk əsilli sərkədələrlə də döyüşüb, düzdür, məğlubiyyətə uğrayıb və burada təbii ki, məğlubiyyətə uğramasının bir səbəbi də Xürəmilər hərəkatının, yəni Xürəmizm fəlsəfəsinin dünyaya yayğın konkret Azərbaycan yəni qədim Atropatena dövlətinin, Albaniya dövlətinin sərhədlərinin kənara çıxmamasıydı. Lakin bilirsiniz ki, orta əsrlərdə xüsusilə Monqol imperiyası və Teymurlar imperiyası dağıldığı dövrdə məhz Azərbaycanda hürufiliyin, yəni Nəsiminin ortaya qoyduğu ənəlhəq ideyası yayılandan sonra bütün yaxın şərq və orta şərqə qədər, orta Asiyaya qədər yayılmış oldu. Yəni, bu baxımdan bizim milli dəyərlərimiz, yazılı ədəbiyyatımız xüsusilə bu sahədə şifahi xalq ədəbiyyatından qaynaqlandı və bir çox Azərbaycanın postmodern ədəbiyyatçıları da İsa Muğanna, Bəxtiyar Vahabzadə və Kamal Abdullah və Anarın yaradıcılığında da biz bu eposçuluğu görmək olar. Vaqif Səmədoğlunun da yaradıcılığında biz bu eposçuluğu görə bilərik. Hətta Azərbaycan kinematografiyasında xüsusilə Ələsəttar Ataşiyevin və xüsusilə Rasim Ocağın kino yaradıcılığında da biz məhz şifahi xalq ədəbiyyatına dəyərləri görmək olar. O baxımdan mən düşünürəm ki, milli mənəvi dəyərlərimizin yetərincə təbliğatına böyük ehtiyac var. Çünki Sovetlər dövründə kommunizm və materializm əsasında mentalitet eylən bir saxta bir tabu halına gətirilən, lakin feodal dünya görüşünün, yəni feodalizmin, yəni semit dünya görüşündən doğan bir mentaliteti yeritməyə insanlara çalışırdılar. Əslində isə bu, yenə də dediyim kimi, bu şərq dünya görüşünlə qərb dünya görüşünün mübarizəsidir əslində. Yəni biz mentaliteti sanki bu cür qiymətləndiririk, amma mən hesab edirəm ki, mentalitet hər bir xalqın özündə özünə məxsus mentaliteti var. Mən sırf Azərbaycanda yaşadığım üçün Azərbaycana məxsus olan milli mentalitetimiz, yəni milli dəyərlərimizin təsnifatını verə bildim. Digər tərəfdən Məhəmməd Füzulinin yaradıcılığında olan romantizm məhz xüsusilə dünyada böyük həmsə yaratmış və Azərbaycanda romantik ədəbiyyatının baxmayaraq ki, Cəfər Cabbarlı, Hüseyin Cavid bu cəryana aid edirlər. Amma hesab eləm ki, Məhəmməd Füzulidə bir fəlsəfi Azərbaycanın milli mənəvi dəyərlərinə əsaslanmış fəlsəfi qatlar var. Düz Hüseyin Cavidin yaradıcılığında da biz bu Turan ideyasını, mədəniyyətlə vəhdətini görmək olar. Amma Məhəmməd Füzulidə bir xüsusilə bilirsiniz ki, o da məsələn yaxın şərq coğrafiyasında yaşayıb yaratmış şairlərimizdən olub və o Nizami Gəncəvinin yaratmış olduğu xəmsələrdən biri olan Leyli Məcnun əsərinə yeni bir türk dünya baxışını, türk yəni o milli dəyərlərimizi özündə ehtiva edən bir Leyli Məcnun əsərini yaratdı. Bilirsiniz ki, Məhəmməd Füzuli də Azərbaycanın digər uşaq ədəbiyyatının xüsusilə nümayəndələrinə olan Abdullah Şaiq və Mikail Müşfiqin bilirsiniz ki, Şəngül Müncünün nağılı var. Yəni, Məhəmməd Füzuli də ilk dəfə olaraq uşaqlar üçün alegorik bir ədəbiyyat yaradaraq Azərbaycana konkret olaraq belə deyək, yeni bir fəlsəfi qat yaratmağa başladı. Məhəmməd Füzulinin bir çox aydınlar, tarixçilər onu peyğəmbər elan etmişdir, amma əslində bu sırf ona qarşı bir, necə deyərlər, sevgidən irəli gəlir. Digər tərəfdən, bizim muğamımız və sazımızla gəldikdə isə, meyxanamıza gəldikdə isə bilirsiniz ki, bu yaradıcılığa da cəmiyyətimizdə də bir mənalı münasibət yoxdur. Bəzi insanlar var, sazı məsələn Orta Asiyalılara, Anadolu türklərinə bağlayırlar və yaxud da deyək ki, muğamımızı farslara və hindistanlılara bağlayırlar. Amma əslində bilirsiniz ki, muğamımıza ən yüksək mədəniyyətdə ən yüksək dəyəri verən Azərbaycanın müasir klassik musiqisinin və caz musiqisinin yaradıcılardan olan Üzeyir Hacıbəyov, Rafiq Babayev və Vaqif Musavazadənin yaradıcılığı məhz muğamımıza yeni bir müasir
izleyicilerin, tamaşaçıların başa düşeceği seviyede bir sintez ve improvizasiya yaratma nail oldu. Yani muğamımızın bilirsiniz ki, daha doğrusu lota köçürülmesi prosesi məhz Üzeyir Hacıbəyev adı ilə bağlıdır. Bilirsiniz ki, Üzeyir Hacıbəyev özü Şuşada yaşayıb yaratmış bir musiqiçilərdən biri olub. Bizim klasik musiqimizin və Azərbaycanın dövlət himnini, Azərbaycan Sovet Sosial Respublikasının dövlət himni müəlliflər.